Hamıya salamlar dostlar. Bugün Resident Evil 7 Türkçe yama necə yüklənir onu göstərəcəm. Sizə açıqlamalarda ya da yorumlarda link verəcəm. Oradan Resident Evil 7 Türkçəni yüklüyorsunuz. Yükləyəndən sonra dostlar, əgər bu video Steam yüklənənlərə aiddir. Epic və direkt olanlar necə olur bilmirəm. Steam'ə basırsınız. Və buradan dostlar Resident Evil 7'nin bura sağ klik basırsınız, özellikler, oyun sürümləri və betalar bura basırsınız. Dostlar bu eğer sizdə oyunu ilk yükləyəmişsinizsə sizdə bu varsayılan genel sürüm olacaq. Bunu DirectX 11'e basırsınız və bu basandan sonra oyun sizdən yüklənmə istəyəcək. Onu Steam'dən yükləyəndən sonra dostlar Resident Evil 7 Türkçəyə basırıq. Buradan musikanı bağlayaq. Hə. Burada dostlar kurulum yolu var. Burada göz ata basırıq. Steam'i tapırıq buradan. Program Files, Steam Apps, Common və Resident Evil 7. Əgər sizdə məsələn başqa yerdədirsə oyunun faylı, məsələn buraya gəlib buradan Unitə basıb, Unit, biraz olsa gözətə basıb, məsələn buradan oyununuz hansı yerdədir görə bilərsiniz. Burada Resident Evil'dır. Tamama basırıq. Burada sürüm tespit ediliyor yazır. Gözləyək. Aha, burada yazır ki, məndə bu dizindəki dosya zaten güncəl. Çünki mən Türkçəyə mark yüklədim. Siz mən dediyim eləyindən sonra burada yüklə gələcək. Yükləyə basırsınız. Məndə deyir ki, indiki bu dizindəki dosya zaten güncəl. Çünki mən eləmişəm. Siz də burada yükləmə eləyəcək. Yükləmə eləyəndən sonra dostlar, qutarandan sonra tamama basırsınız və bağlayırsınız. Hə, onu da deyim, biraz gec ola bilər yəni. Gözləməlisiniz yəni, orada çalışın, kompüter falan sönəli olmasın. Aha, Türkçəyə mi oldu? Oyun başla, hələ devam eləyək. Evet, bir oyunun oynanışını da göstərim. Gördüğünüz gibi heç bir yamada məsələn bir problem falan yoxdur. Məsələn yazılarda gördüğünüz kimi burada ayarlara da gələk. Yox, ayarlara gələk məsələn. Gördüğünüz kimi qrafikalar Türkçə hamısı, hər şey Türkçədir. Videomuz bu vəziyyətdə idi dostlar. Kanalımıza abunə olmağı və videoyu bəyənməyi unutmayın. Sonraki videolarda görüşmək üzrə. Sağ olun. Salamat qalın.